səhər görürəm, Manix kartdakı 520 manat pul uğurlanıb. Hesabda 16 qəpik qalıb. Götürüb Mastercard'ın üstündəki nömrəyə zəng vururam. Şəhər nömrəsi işləmir. 194-ə zəng vururam. Uğurluq faktını qeyd etməkdən imtina edir bu firma. Deyir, məxfi sözü deyin. Unutmuşam. Kartın bütün rəqəmlərini deyirəm. Yox, biz sistemə girə bilmirik. Uğurluğu ört bastır etmək istəyirlər. Xəbər zamanının xəbərinə görə bu fikirləri filologiya elmləri doktoru Rəhim Əliyev qeyd edib. Şikayetçi Rəhim Əliyev fikirlərinə daha sonra bunları da əlavə edib. Mənim dollar hesabım yoxdur, amma kartda göstərilir ki, 50-60 dəfə 1-4 dollar hesabı ilə pul siliblər. Bankın komissiyaları da göstərilir. Mən bu kartda kommunaldan başqa heç bir əməliyyat aparmamışam. Ona görə əminəm ki, uğrular Mastercard firmasında və Muğan Bankda oturub ya da əvvəllər oturub. 15 ilə yaxındır ki, Azərbaycanda öz kriminal yer banklarıdır. Müsəlmanlar, özünüzü bunlardan qoruyun. 3 il qabaq hesab az firması öz proqramının formasında dəyişikliklər etdi. Nəticədə əvvəlki illərdəki ödənişlərimizin arxivi silindi. Bu hesab azın Azərişıq, Azərsu, Azərqaz, Rabitə Nazirliyi ilə cinayətkar qəstinin nəticəsi idi. ABŞ-da buna görə 50 il iş kəsərdilər. Bu barədə yazdım. Səs çıxmadı. Çünki Azərbaycanda mütəşəkkil cinayətkarlığa qarşı, xüsusi mülkiyyətin uğurlanmasına qarşı həqiqi mübarizə yoxdur. Demokrat.az-ın əldə etdiyi məlumata görə Rəhim Əliyev Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevin atasıdır. Rəhim Əliyev AMİA-nın Ədəbiyyat İnstitutunun baş elmi işçisidir. Filologiya elmləri doktorudur. Eyni zamanda Azərbaycan Yazıçılar İttifaqının üzvüdür.